Salam əziz tamaşaçılar, CSR TV-nin növbəti buraxılışı efirdədir. Aparıcınız da mənəm, Səmra Sədrəddinli. Bildiyiniz kimi, dekabrın 3-də Azərbaycanda Tarif Şurasının qərarı ilə benzinin qiyməti artırıldı. Qiymət artımına etiraz olaraq, Facebook sosial şəbəkəsində Əllər Siqnalı adlı aksiya planlaşdırılırdı. Nəzərdə tutulan aksiya dekabrın 6-sında saat 16:00-da olmalı idi. Aksiya əməkdaşlarımız tərəfindən izlənilib, necə olduğuna birlikdə baxaq. Ukraynada baş verən etiraz aksiyaları ilə bağlı əməkdaşımız Rəşad Əliyevin hadisə yerindən hazırladığı süjeti izləyək. Ця державна установа до недавнього часу не пускали громадян, вхід було заборонено. І тим більше, а зараз, крім того, що тут розташований штаб координації з загальноукраїнським страйком, також багато людей тягне сюди звичайна людська цікавість, що ж тут було забороняти. Природний інтерес. Загальна мета всіх людей тут, звичайно, це захист європейського курсу України. А ще також це одна мета, але це якби частина іншої мети. Ми хочемо вирвати Україну з лап окупаційної адміністрації Кремля. Тому що наша влада є маріонеткою сусідньої метрополії, колонією, до якої ми є дотепер. Ситуація не міняється, стає все гірше і гірше. Корупція, нема закону. І тому я впевнений в тому, якщо зараз знайдуть винного і скажуть він. Сергій проживає в Києві. Не знаю, працюю, маю двох дітей. Для мене, наприклад, дуже важливо, щоб мої діти жили в європейській країні. Щоб я знав, що я можу звернутися, наприклад, до суду, і чи хай мене буде, і отримаю відповідь. Мене захистить суд, а не буде просто огороджувати тих, у кого є гроші. В принципі, я просто не можу стільки заплатити, наприклад, як люди, які там мають дорогезні автомобілі. Хочу, щоб, якщо освіта платна, то щоб вона була якісна. Якщо ми платимо за медичне... За медичне...
медичний догляд чи там за медичну допомогу, щоб це було якісно. Ну, ми, в принципі, платимо і зараз, тому що так, це бюрократія, та система таким чином збудована. Активістів або людей, які так само, я не був серед організаторів, я був рядовим учасником Євромайдану, всі 11 днів. Так само, як Олександр Полошинський, так само, як Іван Дедьо, так само, як Едуард Приступа. Ми всі там були рядовими учасниками. Ми запросили їх висловитися. Neft məhsullarının qiymətinin qalxmasına etiraz olaraq dekabrın 8-də keçirilən aksiya barədə əməkdaşlarımızın hazırladığı süjeti izləyək. Ramin aksiyadan nail zəhmət olmasa? Aksiyanın tələbləri və s. hər bir şey biz əvvəzdən bəyan eləmişdik və nəzərdə tutulduğu üçün biz ağ vərəqlərlə gəldik, vətəndaşlara müraciət eləmişdik. Vətəndaşların bir qismi gəldi və özlərini burada ifadə elədi. Nə qədər çəkdi aksiyanın müddəti? Aksiyanın müddəti polislər tərəfindən nə qədər icazə verildisə o qədər. Biz nə qədər icazə verildi? Saatı tutdun, baxdın yəni? Təxminən 10 dəqiqə varlığında bir şey oldu. Təxminin nəsə fərq iştirak edirdi? Var mı belə? Mən saya bilmədim, çünki biz aksiyaya başlayanda vətəndaşlar daha az idi və polis burada bizi qalmağa qoymadı. Biz hərəkət elədik, ondan sonrasında xəbərim yoxdur. Aha, marşrut nə idi? Marşrut burada gəzinti eləmək, parkda qərarlar boğulur. Ram, bir də zəhmət olmasa, aksiyanın təşkilatçısı kim idi, onun haqqında ətraflı? Aksiyanın təşkilatçısı şəxsən mən idim, bir vətəndaş kimi təşkilləmişdim bu aksiyanı. Hər hansı bir təşkilat və ya qurum adına eləmişdim. Bir də dünənki mesajın var idi, müxalifət bizə qoç olmasın. Müxalifətin qoşulmağı aksiyalara siyasi don geyindirməyə hakimiyyət üçün fürsət verir. Buna görə biz qərara gəldik ki, müxalifət funksionerləri qoşulmasın ki, hakimiyyət də bu donu geyindirə bilməsin. Təşəkkür. Aksiyanın baş tutmuş hesab edirsən yoxsa? Təbii ki, aksiya baş tutdu. Əsas olan odur ki, biz mesajımızı vermiş olduq. Demokratiyanın son mərhələsi ondan ibarətdir ki, dünya demokratiyasının çatmış olduğu mərhələ ondan ibarətdir ki, hər bir dövlət ən son bir vətəndaşının belə təklif və iradlarını nəzərə almalıdır. Azlığın, hüquqlarını qoruyan demokratiyaya çatmışıq biz. Yəni, çoxluğun diktaturası deyil demokratiya. Demokratiya hər kəsin hüququnu qoruyan bir quruluşdur. Aha, təşəkkür, çox sağ ol. Sağ ol. Sağ ol. Əməkdaşımız Rauf Azəri Xaçmazın gözdən uzaq təmirə ehtiyacı olan küçələrindən danışır. Növbəti süjeti izləyək. Son illər Xaçmaz rayonunda geniş abadlı quruculuq işlərinin aparılmasına baxmayaraq, hələ də bəzi yaşayış massivləri gözdən və könüldən kənarda qalmaqdadır. Belə massivlərdən biri də şəhər mərkəzinin bir addımlığında yerləşən 10-cu məhəllə massividir. Bura sözün əsl mənasında problemlər içində boğulur desək, yanılmadır. Sakinlərdən öyrəndik ki, Hətta ucuqlar rayonlara belə hər şərait həll olunub, ancaq mərkəzi yaşayış massivində heç bir şey yoxdur. Sakinlərin bildirdiyinə görə, 12 il ərzində problemlərinin həlli üçün müraciət etmədikləri orqan, döymədikləri qapı qalmayıb. Hər dəfə yerli qurumlar tərəfindən onlara söz verilsə də, əməl edən tapılmayıb. Bütün bu qurumlara müraciət eləmişik. Əlalıqsız şəhər sovetinə, bələdiyyəyə, sonraki qaz idarəsinə, qaz istismar idarəsinə.
Onlar boynuna atırlar şəhər sovetləri ki, onlar bizə güya çəkiliş, qaz çəkmək üçün proyekt verməlidirlər. Vaxtı tamam oluyor. Yəni ki, bu proyekt verilib. 2013-13-cü ilin axırına da bu çəkilməli idi. Biz bu cəmaatla yığılıb gedmişik, şikayətləmişik dəfələrlə. Hətta onların bəziləri, məhsul işçiləri deyirlər ki, gidin öz gücünüzə çəkin də. Siz müraciət edəcəksiniz, nə sənət haçaq gələcək, il yarım çəkəcək. Ne, lazım deyil, xeyri ola. İmkanı olan 5 dəqiqəyə, yəni ki, 5 dəqiqə çəkmək, 5 günə çəkir, 3 günə çəkir. İmkanı olmayan demək burada qalmalıdır, qarda soyuqda. Vallahi olunub, neçə dəfə olunub ancaq da 2013-cü ildə çəkəcük. Hani, bu da 2013-cü il. Ha. Gələn ayda 2014-cü ildir. Hani nə qaz var, nə bir şey. Məsələ ilə bağlı Xaçmaz rayonu İcra Hakimiyyəti başçısının sosial məsələlər üzrə müavini Azər Haqverdiyev ilə əlaqə saxladıq. İcra rəsmisi bildirdi ki, problemləri şəhər bələdiyyəsi həll etməlidir. Çünki torpaq sahəsi sakinlərə satılmamışdan öncə bu məsələlər yoluna qoyulmalı idi. Nəyə görə deyirəm bələdiyyəsi? Çünki bələdiyyə sahəsində torpağı satırsa, birinci növbədə onlar hamısını nəzərə almalı. Qazın burnu da, xətli işin burnu da, oxşu burlarda, həmin o torpağı alanda onların daxil edib almalıdır ki, o kommunikasiyaları təşkil edə bilsin. Bugün bələdiyyə sahəsində onu təşkil edə bilməsə, həmin o günə nə işin, nə qazın, nə yolun, bununla belə Azər Haqverdiyev söz verdi ki, problem yaxın zamanda həll olunacaq. Qeyd edək ki, 2001-ci ildə salınan 10-cu məhəllə yaşayış massivində 500-dən artıq ailə yaşayır. Belə, bu dəfə də GSR TV-nin xəbərlər proqramının sonuna çatdıq. Gələn verilişlərimizi izləməyi unutmayın. Sağ olun.